Bir neçə saat bundan öncə Facebook sosial şəbəkəsində AXÇP sədrinin birinci müavini Fuad Qəhrəmanlının qızı Selcan Yağmurun yazdığı status ildırım sürəti ilə bütün sosial şəbəkələrdə yayıldı. Selcan öz statusunda atasının AXÇP sədrinin müavini Fuad Qəhrəmanlının ailədə şiddət, zorakılıq tətbiq etdiyini, illərlə buna dözməyə məcbur olduqlarını, indi isə atasından imtina etdiyini, anası tanınmış yazar Zümrüt Yağmurun isə boşanmaq üçün məhkəməyə müraciət etdiyini yazıb. Statusu olduğu kimi sizə təqdim edirik. Bütün bunlar sir deyil əslində, qulaqdan dolma nə qədər adam bilir. Ailəmizdə olanları, anama 40 dəfə qolundakı, üzündəki izlərin nə olduğunu soruşan adamlar da tipik qapıya dəymişəm cavabını 3-cü dəfədən artıq eşidəndə mövzunun nə olduğunu anlayırlar. Hətta bəziləri direkt mövzunun içində olub, Səadət Cahangir kimləri və onlarla anama ağıllı qadın olmaqla susub, siyasi prosesi düşünüb, boşanaraq qəhrəmanlığının reputasiyasını körləməməklə bağlı gözəl məsləhətlər veriblər. Anamın adını psixoloji xəstəyə qədər çıxarıblar. Hər şey ola bilər, amma ailəsinə şiddət tətbiq edən qızının dizini sındırıb, sonra anan danışmasaydı, mən belə əsəbi olmazdım deyə heç bir şəkildə peşmançılıq yaşamayan, hələ ailəsindən kənarda necə iyrənc əməllərə imza atmış bir adamın adı mənim adımın üzərində ola bilməz. Fuad Qəhrəmanlının qızı kimi tanınmaq istəmirəm. Profilinin oğurlanmadığını yazı üslubu ilə təsdiq edən Selcan həmçinin qeyd edib ki, partiya daxilində bəzi insanlar, hətta AXÇP sədri Əli Kərimli də bu problemlərdən xəbərdar olub. Fuad Qəhrəmanlı özü status yazaraq qızının profilinin oğurlandığını bildirsə də, şərhlərdə yazılanlardan da məlum olur ki, ailə daxilində həqiqətən belə bir problem olub. Fuad Qəhrəmanlının xanımı Zümrüt Yağmurun əmisi, Daşkəsən rayon icra hakimiyyətinin başçısı Əhəd Əbiyev, Selcan Yağmurun bugün sosial şəbəkədə yazdıqlarına reaksiya verib. Bu barədə Axaraza danışan Əhəd Əbiyev bildirib ki, yalnız Selcan deyil, digər qızı da Fuad Qəhrəmanlıdan imtina edib. Stat. Ailədə olan problemlərdən xəbərim var. Boşanma üçün Zümrüdün məhkəməyə müraciət etdiyini də bilirəm. Onu da deyim ki, Selcanla bacısı Sanay Fuad Qəhrəmanlıdan çoxdan imtina ediblər. Selcan xaricdə təhsil alır. Onun təhsil məsələsində narahatlıq yaranıb. Ona görə Bakıya gələcəm. Hər şey barədə ətraflı danışacağam. Statın sonu. Məsələ ilə bağlı Zümrüd Yağmurla əlaqə saxlasaq da cəhdlərimiz baş tutmadı.